biz artıq avqust ayının 5-dən etibarən rezervasiya dair suallar gəlirdi ki, cavab gec gəlir və s. kimi məsələlər. Bunun aradan qaldırmaq üçün biz real vaxt rejimində idarə olunan rezervasiya sistemini qoşduq. Bu tərəfdaş informasiya sistemidir. Bildiyiniz kimi biz 80-dən çox otel və sanatoriyalarla müqaviləmiz mövcuddur və bu müqavilələr çərçivəsində əvvəl bu tərəfdaş informasiya sistemini qurana qədər hər biri fərqli rezervasiya platformasından istifadə edirdilər. Ona görə biz ayrı-ayrı inteqrasiya etməkdənsə vahid bir platforma yaratdıq və bu platformaya hamısını vahid mərkəzdə formalaşdırdıq və real vaxt rejimində artıq avqustun 5-dən etibarən, ötən ilin avqust ayının 5-dən etibarən rezervasiya sistemi anlıq idarə olunur. Bu gün hansı çarpayı boşdursa, o çarpayıya vətəndaş müraciət edir. Artıq yer olmaması səbəbindən heç bir vətəndaşa imtina səbəbi göstərilə bilməz həmin tarixdən bu yana. Digər tərəfdən bizi gözləyən yeniliklərdən biri odur ki, artıq iyun ayından etibarən biz yeni sezonda artıq vətəndaşlar birgə müraciət də etmə imkanları olacaqdır. Bu o deməkdir ki, Həmkarlar İttifaqının üzvü olan, sosial sığorta ödəyicisi olan və ya pensiyaçısı olan iki şəxs müraciət edib eyni cins tərkibi ilə otaqları yerləşdirə bilərlər. Bunlar amma hər ikisinin güzəşt hüququ olmalıdır. Çünki bunlar ailə üzvü deyilsə, ailə üzvü güzəştindən əlavə qərarlanmır. Bəli, müraciət hüququnu qazanırlar. Sistemdəki başqa bir yenilik də deyim bununla bağlı. Yay aylarında artıq vətəndaşlar istirahətdən sonra həmin istirahəti qiymətləndirə və şərh yazmaq hüququna malik olacaqdır. Bu isə digər vətəndaşların müraciətləri üçün müəyyən mənada yol göstərəcəkdir onlara ki, hansı oteldə hansı maraqlı belə deyim, aktivitələr var və yaxud müalicə prosedurları ilə bağlı vacib məqamlar var.